Portuqaliyanın bir partiyalı parlamenti ölkədə evtanaziyanın leqallaşdırılması haqqında qanun layihəsini dəstəkləyib. Bu barədə ölkə mediası məlumat yayıb. Qeyd edilir ki, keçirilmiş səsvermə bu məsələ üzrə ikincidir. Növbəti mərhələ müzakirədən və düzəlişlərin xüsusi komissiya tərəfindən təkmilləşdirilməsindən ibarət olacaq. Ölkədə bununla bağlı referendumun keçirilməsinin təşəbbüskarı Katolik kilsəsi olub. Kilsə evtanaziyanın qanuniləşdirilməsinə qarşı çıxır. Məlum olub ki, qanun layihəsini ölkə əhalisinin 50% dəstəkləyir. Rəy soruşanların 1/4 buna qarşı çıxdığını bildirib. Digərlər isə bununla bağlı suala qəti cavab verməyiblər. Evtanaziya artıq Belçika, Lüksemburq və Niderlandda leqallaşdırılıb. Portuqaliya isə 4-cü ölkə ola bilər.